Azərbaycan Qarabağdakı bütün problemlərini həll etmək üzrədir. Bu sözləri Müasir İnkişaf Birliyinin sədri siyasi şərhçi Mübariz Göyüşlü deyib. Onun sözlərinə görə, ötən il Qarabağ Ermənistandı deməklə özünü və dövlətini ağır duruma salan Paşinyan Azərbaycanın vurduğu zərbədən özünə gələ bilmir. Siyasi şərhçi Mübariz Göyüşlü deyib ki, Paşinyan ağır şəkildə cəzalandırıldı. Şuşa və digər ərazilər artıq Azərbaycan ordusunun nəzarətindədir. Stat, hazırda bizim əsas işimiz azad olunan yerləri bərpa etməklə yanaşı Xankəndi, Xocalı, Ağdərə, Xocavənd, Əsgəran kimi tarixi yurd yerlərimizə soydaşlarımızın qayıtmasıdır. Azərbaycan bu işi də ən qısa vaxtda həyata keçirəcək. Qarabağın Rusiya sülhməramlılarının nəzarətində olan hissəsinə azərbaycanlıların köçürülməsi üçün ilkin çalışmaların başlaması haqqında xəbərlər yayılıb. Məcburi köçünlərimizin öz dədə-baba torpaqlarına qayıdışının BMT-nin qaçqınlarla iş üzrə Ali Komissarlığının köməkliyi ilə gerçəkləşdiriləcəyi haqqında məlumatlar var. Komissarlıqla Azərbaycanın apardığı danışıqlarda ciddi nəticələr var. Ən qısa vaxtda biz real çalışmaların şahidi ola biləcəyi statın sonu. Mübariz Göyüşlü bildirib ki, Xankəndinə qayıdışla bağlı azərbaycanlıların internetdə verdiyi elan hazırlıq işləri Ermənistan tərəfini çox ciddi narahat etməkdədir. O bildirib ki, Şuşa, Füzuli, Ağdam, Laçın, Kəlbəcər, Cəbrail, Qubadlı, Zəngilan, Hadrut kimi yerlərə qayıdacağımıza da inananların sayı az idi. Bunları gerçəkləşdirən Azərbaycan Xankəndi məsələsini də ən qısa müddətdə həll edəcək deyən siyasi şərhçi sözlərini yekunlaşdırıb.